Əziz məclis əhli, əziz qonaqlar, bugün gözəl bir Azərbaycan Dilbər Cüşəsində Göyçayın aşağı Qaraməriyəm kəndində toya büçata yığılmışıq. Bu el, bu oba mənim üçün çox doğmadı. Mən bu elə tez-tez el şənliklərinə yığışıram. Hər birinizin qapısında toy büçat olsun. Hər birinizin qapısına toya vüsata yığılar. Mən İdris əmiyə göz aydınlığı verirəm. Bənövşə anama göz aydınlığı verirəm. Allah xoşbəxt eləsin. Allah mübarək eləsin. Əhsən qardaşım, onun təşəbbüsü ilə bu gözəl məclisə mən İsmail Rəcəbov və Nahidə Həcər xanım və dostluq instrumental ansambl ilə birgə sizlərin qulluğuna təklif buyurmuşuq. Sizlərə xoş istirahətlər arz edirik. Bir daha Allah mübarək eləsin. Təşəkkür. Thank you.
mirasın, mirasın sana yeter burada sözünü. Kurun vadelere mübarek olsan onu sanki elem çekip